Bir zamanlar güzelliği ve sesiyle ürekleri fetheden harika aşçının yatakhanada yaşadığı iddia olunur. Big Az'ın haberler.com'a istinaden verdiği habere göre 59 yaşlı avcının maddi sıkıntıları var. Müğənni Onur Akay şəxsi saytında məlumatla bağlı təfərrüatları açıqlayıb. Onun sözlərinə əsasən harika avcı İstanbul'un Kartal rayonundaki yatakhanada yaşayır. Maddi çətinliklərə göre her şeyini satan kadının hatta yatakhana pulunu da Avustralya'da yaşayan perestişarlarından biri ödeyip. Pula pul demeyen vaxtlarda ise o evinde sıkıldığı zaman meşhur otellerin VIP otaklarında kalırdı. Harika Avcı büyük meblağda fırıldakçılıkla üzüləşdikdən sonra maddi çətinliklər keçirməyə başlayıb. Əlində qaldığı bir miqdar pula ətrafdakıları ev almağı məsləhət göstərsə də, o olan qalan pulunu da xərcləyib. Artıq çəkisinə görə mədə kiçiltmə əməliyyatı etdirmiş müğənni çox arıqlayaraq tanınmaz hala düşüb. Depressiya yaşadığına göre evden bayrak çıkmır. Hatta gaz pulunu da ödemir, diye Akay elave edip.